aprel döyüşlərində qəhrəmancasına vuruşaraq sağ gözünü itirmiş Qarabağ qazisi Qoşqar Hacıyevin vəziyyəti pisləşib. Bu haqda Azxəbər.com-a onun qardaşı İlqar Hacıyev məlumat verib. Onun dediyinə görə qardaşının vəziyyəti ağırdır. Qoşqar neçə gündür ki komadadır. Həkimlər dərdini bilmirlər. Mən çox çarəsizəm. Xahiş edirəm qazimizə kömək edək. Qoşqara maddi, mənəvi hər cür dəstək lazımdır. Biz də imkanımız daxilində çalışacağıq Qoşqara yardımımızı, köməyimizi edək. Bütün insanlarımızdan biz yardım, dəstək istəyirik. Qoşqar, necəsən Qoşqar? Allah şükür, yaxşı. Məktəb vaxtı stolumuzu qırırdın, qapımızı qırırdın. Məktəb vaxtı çox dəli dolu bir oğlan idin. Yenə də bu dəli doluluğu göstərdin, düşmənə göstərdin ki... İnşallah. Mən beləyəm, biz beləyik. Allah sənə can sağlığı versin, Allah səni qorusun. Amin.